Məsud, Abdullah ibn Məsud radiyallahu anh, Rasulullah sallallahu aleyhi ve sellemin ən çox sevdiyi sahabə, Peyğəmbərin onunla fəxr elədiyi bir sahabə, Rasulullah sallallahu aleyhi ve sellemin öydüyü bir sahabə, ən çox hədis rivayət edən Peyğəmbər sallallahu aleyhi ve sellem olan sahabə, bir nəfər gəlir deyir ki, təqvanı mənə necə başa sala bilərsən, necə izah eləyə bilərsən? Baxın qardaşlar, sahabələr, tabinlər bir-birlərindən çox dəqiq şey öyrənmək istəyirlərdi. Bunu öyrənərkən kiminləsə mübahisə etmək və yaxud da kimisə küçümsəmək deyil idi məqsədləri. Bunu öyrənmək istəyərkən özləri əməl eləyib onun faydasını əldə etmək idi. Gəlir deyir ki, təqvanı mənə vəsf elə və yaxud da Ali İmran surəsinin 102-ci ayəsini oxuyur və deyir ki, bunun mənası nədir? Burada qəsd olunan o da İttəqullaha haqqa tuqatihi. Allahdan ona yaraşar şəkildə qorx. Deyir, bunun mənası nədir? Baxın, dünyada olan qorxular müxtəlifdir. İnsan qorxanda dünyada əli əsə bilər, ayağı titrəyə bilər, bədəni titrəyə bilər və yaxud da bir insan bunu dili ilə iddia elə bilər və yaxud da müəyyən, məsələn, ürəyi boğazına gələ bilər, rəngi ağara bilər. Dünyada olan qorxuların əlamətləri var. Lakin Allahdan olan qorxu fərqlidir. Bədəni titrətmək deyil və yaxud da çığırıb bağırmaq deyil. Bunun əlamətləri var, bunun nişanələri və nümunələri var. İbn Abbas, Abdullah ibn Məsud radiyallahu anhu deyir ki, üç şeydə onu anlaya bilərsən, təqvanı üç şeydə anlaya bilərsən. Ən yuta fələ yuqsa, Allaha itaat etmək və Allaha asi olmamaqla. Və ən təşkur və ən yuşkar fələ yunsa və Allaha şükür etməklə, naşükürlük etməməklə. Və ən yuzkar fələ yunsa, Allaha zikr etməklə, unutmamaqla. Və ən yuşkar fələ yukfar və Allaha şükür etməklə və ona qarşı nankörlük olmamaqla. Deməli, üç şey və əksi ilə. Allaha itaat etmək, asi olmamaq, Allah Azza və Cəlləni zikr etmək, onu unutmamaq və Allah Azza və Cəlləyə şükür etmək və ona qarşı nankörlük etməmək. Həqiqətən çox çətin şeydir bu üç məqam. Təsəvvür eləyin, Allah Azza və Cəlləni zikr etmək, unutmamaq. İnsanlar var ki, dar günlərində Allahı yada salırlar. Xəstələndə Allahı yada salır. Pul lazım oldu, Allahı yada salır. Nə bilim, dara düşdü, Allahı yada salır. Sıxıntıya məruz qaldı, Allahı yada salır. Elə ki, genişliyə çıxır. Elə ki, istədiyinə nail olur. Allah Azza və Cəlləni xatırlamır. Elə ki, bir haramla qarşılaşır, Allah Azza və Cəlləni xatırlamır. Elə ki, Allahın bir əmri ona oxunur, Allah Azza və Cəlləni xatırlamır. Və bu, həqiqətən insanda olan ən böyük xələldir.